Lənkəranda bədbəxt hadisə baş verib. Sferaz APA istinadən bildirir ki, hadisə Lənkəran şəhərinin Heydər Əliyev prospektində yerləşən yaşayış binasında qeydə alınıb. 2011-ci il təvəllüdlü Ləman Elnur qızı İsmailova evdə qardaşı ilə oynayarkən divandan yıxılıb və onun boynu qırılıb. Aldığı xəsarətlərdən İsmailova hadisə yerində ölüb. Meyit daxili və xarici müayinə olunması üçün Məhkəmə Tibbi Ekspertiziya və Patoloji Anatomiya Birliyinin Lənkəran rayon şöbəsinə təhvil verilib. Faktla bağlı araşdırma aparılıb.